keyfiyyətdə belə bir maçdı yoxdur hələ ki əlimizdə. Mən deyərdim ki, o atları deyir, yarı yolda dəyişməzlər də. Bu belə bir vəziyyətə düşdü ki, Bert Fox bizi pis vəziyyətə qoydu. Yarı yoldan getdi. İndi çalışırıq. Fikirləşdik ki, bir orta səviyyəli bir illik bu mərhələnin axırına qədər bir dənə məşqi götürək, baxaq, yoxlama şeyə qoyaq. Yerli yoxsa xarici olacaq daha çox? Xarici olacaq.